Salam, hər vaxtınız xeyir olsun kanalımın çiçək sevən izləyiciləri, təbiəti sevən izləyiciləri. Hamınızı xoş gördük. Bugün yeni açmış olan güllərimin bir qismini sizlərlə paylaşmaq istədim. Gördüyünüz bu gülü mənə Qubanın Bağbanlar kəndindən hədiyə eləyiblər. Bu sarmaşıq gülüdür, amma adını bilmirəm. Kanalı olan xanımlardan biri paylaşmışdı, Vəsilə xanım. Əgər baxırsa, bu gülün adını bilirsə, mənə yazsın. O, öz kanalında paylaşmışdı bu gülü. Bu da xrizantem adı. Öncə də açmışdı bu dadım. Görürsünüz, yenə də tumurcuqlar qoyub da açacaq. Açmağa başlayıb da. Görürsünüz. Rəngi də çox gözəldir. Amma telefon o qədər də gözəl çəkmir. Amma yenə də çəkib paylaşmaq istədim. Möhtəşəm rəngləri var. Geranda tumurcuqları da var. Bütün qışı da beləcə çiçəklər açıb məni sevindiriblər. Qeyd edim ki, güllərimə mən çox belə qulluq eləyə bilmədim qışda, amma yenə də açan var. Bu da yarpaq gözəlidir, irisinə. Amma bunun çiçəyini heç görməmişdim. Gülümə xəstəlik düşüb, bunu açıq balkona gətirib qoymuşam. Bunun da budaqlarla budamışam, götürüb əkmişəm, videoda paylaşdım. Çiçəyi heç də gözəl deyil. Amma özü indi xəstəliyib, bunu bu hala salıb. Əvvəlki videolarıma baxsanız görərsiniz, necə gözəldir. Bu da geyranlarım. Yavaş-yavaş güllərim çiçək açmağa başladıqca çəkib göstərəcəm. Əvvəldə videoda demişdim, qeyd eləmişdim, göstərəcəyəm. Bu da başqa bir sukulent çiçəyidir. Bunun da çiçəyi indi tumurcuqlayıb, inşallah çiçək açarlar. Da ağ geranda. Bu kalanşo elərim hamısı çiçək açıbdır. Bu da kaktusdur. İnşallah bu da çiçəkləsin. Təklikdə çiçəyini paylaşaram. Yavaş-yavaş. Geranları o qədər çox istəyirəm ki, nə qədər rəngini alsam da yenə də almaq istəyirəm. Onların da yeri mənim üçün tamam fərqlidir. Kalanşoya gülüdür bu da. Kalanşoyalar açıq balkonda da var. Onlar da tamamən çiçəklənsinlər. Onları da çəkib paylaşaram sizlərlə. İnşallah. Məni bura qədər izləyən hər kəsə təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız deyirəm. Təbiəti sevməkdə, gülləri sevməkdə davam edin. Sağ olun, sağlıqla qalan, Allaha əmanət olun. Hələlik, dəyərli izləyicilərim.